Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Li Litzenberger Salyan rayonuna səfər eləyib. Diplomat Şirvan Milli Parkını gəzib və yerli tələbələrlə görüşmək üçün Salyan Amerika Gürşəsini ziyarət eləyib. İngilis dilində aparılan söhbət zamanı onlar səfirə Amerika Birləşmiş Ştatları iki ölkə arasındakı fərqlər və oxşarlıqlar barədə sual vermək şansını əldə eləyiblər. Səfir Gürşənin tələbələri ilə əylənib onların suallarını cavablandırıb. Amerika Gürşələri İngilis dilini təkmilləşdirmək, Birləşmiş Ştatlar barədə məlumat əldə eləmək, təhsil və mübadilə proqramlarını daha ətraflı öyrənmək, yaradıcılıq məkanında yüksək innovativ texnologiyalar layihələrində iştirak eləmək imkanlarını yaradır. Salyanda Amerika Gürşəsində İngilis dilini və Amerika barəsində məlumat əldə edən ruhlandırıcı, parlaq gənclərlə görüşmək üçün çox gözəl bir imkanım, fürsətim oldu. Onların əksəriyyəti Birləşmiş Ştatlara səfər etmək və orada təhsil almaq arzusundadırlar. Ən önəmlisi isə ondan ibarətdir ki, onların əksəriyyəti öz bacarıq və imkanlarını inkişaf etdirmək istəyirlər ki, Azərbaycanda uğur əldə etsinlər və bu ölkənin uğurlu gələcəyinin qurucuları olsunlar.